Salam, xoş gördük sizə əziz hörmətli izləyicilər. Soydaş proqramında yenə də sizindik. Bugün yenə də problemlərimizdən danışacağıq. Milli mənəvi dəyərlərimizlə bağlı danışacağıq. Tövlüyümüz haqqında danışacağıq. Ölkəmizin problemlərindən, sorunlarından, onların həlli yollarından danışacağıq. Və bugün alim sözü işləyəcəyik, ziyalı sözü işləyəcəyik. İllərini, ömrünü hərəkata, bütövlük ideallarını həsr etmiş bir şəxsin dilindən ölkəmizdəki problemlərə bir ekskurs edəcək. Proqramımızın qonağı tanınmış tarixçi alim, tarix üzrə fəlsəfə doktoru, Bütöv Azərbaycan Ocaqları sədrinin müavini Dilavər Əsədidir. Dilavər bəy, xoş gördük. Sağ olun, Rüfət bəy. Dəvət etdiyiniz üçün təşəkkür edirəm. Xoşdur, sağ olun. Gurur hissi duydum. Xoşdur, siz gəldiyiniz üçün biz təşəkkür edirik. Dilavər bəy, artıq biz, yəni daha doğrusu sizlər, həyatınızın ikinci yarısını, yəni əgər bir əsr nəzərdə tutsaq. Elədir. Yəni 80-ci illərin sonlarından Azərbaycanın demokratikləşməsi uğrunda, milli dəyərlərimiz uğrunda, milli mənəvi dəyərlərimizə qayıdış uğrunda mübarizədə sizlər o vaxt gənc idiniz. Yəni mən də həmin iştirak edirəm ki, amma siz təbii ki, bizdən yaşda böyük olduğunuza görə payınız daha çoxdur. O mübarizədən sonra bugün artıq Azərbaycan, belə deyək, 28-ci ildir ki, müstəqilliyini elan edib, amma problemlərimiz çoxdur. Siz bir ziyalı kimi, öncə bir alim kimi, ziyalı kimi fikrinizi eşitmək istəyirəm. Bugünkü duruma münasibətiniz necədir, ölkədəki duruma? Doğrudan da, Rüfət bəy, problemlər əddən artıq çoxdur və çoxalmaqda da davam edir. Mənə elə gəlir ki, bunu yaranan bugünkü situasiyaya bağlamaq və müəyyən sahələrdə boşluğun yaranması və getdikcə də bu boşluğun dərinləşməsi ilə bağlıdır. Bu dövrlə bu dövrün müqayisə eləyəndə xeyli fərqli məsələlər ortaya çıxır. Və istəsək də istəməsək də çox bir böhranlı vəziyyətə düşmüşük. Böhran mənəvi sistemi demək olar ki, ağuşunu alıb. Və bu da hesab edirəm ki, bizim gələcək mübarizə üçün ciddi əngəllərdən biridir. Və bu böhran bir ölkənin öz içərisindən gəlir və bir də hesab edirəm, xaricdə gələn müəyyən qüvvələr vasitəsilə bu böhranın yaradılmasına səbəb olur. Və xüsusilə mənəviyyə sahəsində ciddi böhranlar var. Mən baxıram ki, bizim gəncliyə nə aşılanır? Gəncliyə, üzr istəyirəm, mənəviyyəsizlik, əxlaqsızlıq və bu kimi deməli, bu kimi məsələlər, məsələlər də deyirəm, üzr istəyirəm, bu kimi əxlaq dəyərləri aşılanır. Dəyərsizliklər deyir. Necə? Dəyərsizliklər. Dəyərsizliklər aşılanır. Niyə görə bunu deyirəm? Bilirsiniz, ölkənin, mən həmişə demişəm, gəncliyi ilə çalışıram, auditoriyalara girirəm. Bugünkü gəncliyin çoxu, ağıllı, oxuyan gəncliyin çoxu hamısı xaricə getməyi planlaşdırır. Sizə deyim ki, təkcə bu illəri Şərqi Avropaya bir 300-400-ə qədər gənc getdi. Belə götürək, Şimali Avropaya gedənlər çoxdur. Bax, bundan bağlı nə iş görülür? Axı, bu gənclik bizə lazımdır. Bu gənclik Azərbaycan problemlərinin həllində mühüm rol oynayan bir insanlardır. Və sizə deyim ki, bu illəri TDK elan elədi ki, keçənlə nisbətən 10 min adam az sənəd verib. Həmin 10 min adam isə Avropa ölkələrinə, Türkiyəyə sənəd verib. Bu bir. İkinci, o dəyərsizliyin insanlara təqdim edilməsi. Biz bugün Azərbaycana Mübariz İbrahimov nümunələrini, Fərid nümunələrini təqdim etmək əvəzinə tamamilə ayrı problemləri təqdim edirik. Ailə, məişət məsələlərinə girişirik və bu ailə məişət məsələlərini bütün ailələrə təqdim edirik. Və burada çoxları iştirak edir, sizə deyim. İstəyir iqtidar düşərgəsində, istəyir müxalifət düşərgəsində. Mən sosial şəbəkəni ciddi izləyən adamam və hər iki tərəfin trollarının nələr yazdığının şahidi oluram. İkinci Azərbaycan efir məkanı çox ciddi şəkildə qüsurlara malikdir. Azərbaycanın efir məkanından verilən verişlərin səviyyəsi həddən artıq aşağıdır.
Deyərdim ki, 1-2-3-4 verilişi çıxmaq şərti ilə, deyək ki, rəsmi Azərbaycan televiziyasında, ictimai kanalda və digər televiziyalarda, amma əsasən, bayaq dediyimiz kimi, dəyərsizliyə aparan dəyərləri bizə təqdim edirlər. Və hesab edirəm ki, bu da hardansa qaynaqlanır, yoxsa belə olmaz. Və siz təsəvvür edin, bugünkü gənclik kimi görür? Bugünkü gənclik görür ki, Mübariz İbrahimovu təhqir eləyən, aşağılayan bir psixoloq təqdim olunur və bu psixologa elə təqdim eləyirlər ki, sanki haqlıdır və bu da, açıq deyim, gəncliyə bir nümunə kimi təqdim olunur və bu da hesab edirəm ki, cəmiyyətdə yaranan boşluqla bağlıdır. Siz yəqin sözünüzə qüvvət olaraq bir də cəmiyyəti sizə elə gəlməmiş ki, Qarabağ məğlubiyyəti ilə, torpaqlarımızın işğalı ilə bir növ sındırdılar. Cəmiyyətdə bir növ məğlubiyyət sindromu var, yəni uğursuzluq sindromu var. Bilirsiniz, bu da düşünmüş şəkildə hesab edirəm, aparılan bir siyasətin nəticəsidir. Tamamilə razıyam ki, o istiqamətdə iş aparanlar var. Məsələn, deyərdik ki, dövlət ola bilsin ki, bu məsələdə hansısa bir işi görmək istəyir. Amma Azərbaycanda olan əksəriyyət qüvvələrin mən də hiss eləyirəm ki, hiss eləməyəm. Görürəm ki, bu məsələdə əhalini daha çox barışdırmaq meylinə doğru çəkirlər. Məsələn, erməni həmrəliyindən yazanlar var. Ermənilərə münasibət məsələsində müsbət fikir bildirənlər var. Bundan əlavə, xüsusilə qeyd edirəm ki, Qarabağ məsələsində bizim tutduğumuz belə zəif mövqi, xüsusilə dişsiz mövqi. Və mən bu günlərdə bir statusda yazdım. Bu statusda Azərbaycan Xarici İşlər Nazirliyinə üzümü tutdum ki, nə qədər ağlamaq olar. BMT tribunasından yalvarırsan ki, biz danışıqlara hazırıq. Ermənistan 4 istiqamətdə Qarabağa yol çəkib. Paşinyan orada qışqırır ki, Qarabağ Ermənistanın tərkib hissəsidir. O tərəfdən Ermənistanın müdafiə naziri, tərkəsi naziri bunu bir mənalı şəkildə bəyan edir. Mən demirəm ki, sən indi drone-la çırpış, fırış, amma biraz sərt mövqə ortaya qoymaq lazımdır. Və bu sərt mövqəni ortaya qoymasın, həmişə də sənin zəif yerindən tutacaqlar. Mənə gəlir ki, ermənilər bu bizim zəif yerimizi bilirlər və bu istiqamətdə iş aparırlar bu mənada. Dediyiniz kimi, bu dişsiz siyasət gəncliyə də təsir eləyir, insanlara təsir eləyir və insanlar əslində baş verən bu proseslərdə bizim bu zəif, dişsiz mövqə tutmağımızdan çox narahat olurlar, ümitsizliyə qapanırlar. Son bir şey deyim, bu yaxınlarda Qarabağ qazilərindən baş verən proseslərdə hesab edirəm, burada mənfi bir, indi bəlkə toxunacaq, mənfi rol oynadı. Çox üzücü olay idi, amma olayla bağlı fərqli fikirlər var. Yəqin ki, son gələn günlərdə bu məsələnin mən də onu izləyirəm. Amma bütün hallarda qazi adı mənim üçün şəhid adından sonra çox dəyərlidir. Həm qazi adına hörmət edilməlidir şəhiddən sonra, həm də qazi özü öz adına hörmət eləməlidir. Bir mənalı şəhid. Mən tamamilə sizin fikirlərinizdən razıyam, hələ də izləyirəm, bunun köklərini axtarıram. Hər halda qazi qazidir. Əlbəttə, qazi də öz adına hörmətdən yanaşmalıdır. Eyni zamanda Qarabağ qazisinə də o cür hücum edib onu döyməkdə olmaz. Yəni, mənim tanıdığım ruhu şad olsun, Etimad Əsədovlar, Etimadın çevrəsində olan qazilər, rey, öbür dostlarımız bizim yanımızda hər gün rastlaşdığımız insanlardır. Mən o qazilik mədəniyyətini onlarda görmüşəm. Mən tamamilə razıyam. Dilavər bəy, yəni problem çox ağırdır. Yəni, gerçəkdən bugün Azərbaycan dövlətinin bir də varlıq mücadiləsinə sanki başlamağımız gərəkəcək. Yəni, bir də bir 30 il bundan qabaqki dönəmə qayıtmaq, bir də 101 il bundan qabaqki dönəmə qayıtmaq gərəkəcək. Çünki Azərbaycan son, yəni 93-cü ildən sonra bir də bizim tarix şuurumuza bir hücum oldu. Yəni, yəqin bunu mən də razılaşarsınız. Çünki 95-ci il konstitusiyasında millətimizin dili də, dilimizin adı da dəyişilməklə bir növ bizi böyük bir sivilizasiyadan kənarda saxlamağa çalışırlar. Və bugün, bəlkə də bugün bizim tarix şuurumuza qarşı olan hücumlar, sizin də hər halda tarixsiz, bunu sizdən soruşmaq istəyirəm ki, ölkədə tarixi konsepsiya, tarixi soykökümüzlə bağlı da yenə də fərqli-fərqli fikirlər səslənir.
Yəni, Sovetlər dönəmində anladık ki, bu ideologiyanın əsiri idi, yəni tarix edin. Sovetlərdən sonra 90-cı illərin əvvəllərində fərqli bir tarixi konsept irəli sürüldü. Bugün isə tarix yenə də sanki nəyinsə əsirinə çevrilib. Bax, mən bir alim kimi istəyərdim. Fərdləşdirmək istəmirəm. Yəni, konkret tarixi şəxsiyyətlərimizlə bağlı hər kəsin fərqli fikirləri ola bilər. Amma ümumi tarix konseptimizlə bağlı çox belə mübahisəli fikirlərlə də rastlaşırsam. Sanki bizim keçmişimizi aradan aparmağa hansısa bir qüvvə çalışır. Tamamilə haqlısınız. Mən sizə bir söz deyim, biz bu Tövbə Azərbaycan ocaqlarındadır bu məsələlərlə məsələni qaldırmışıq. Rüfət bəy, bax, bizim təmsil olunduğum, səmmi deyim, tarix institutunda dediyiz, tarix Azərbaycan türkçülüyünə söykənən, Azərbaycan azərbaycançılığa və Azərbaycan mərkəzçiliyinə söykənən bir konsepsiya həyata keçirilir və burada onu mən deməyə, məsələn, açıq deyim, məcburam ki, bu konsepsiya əsasında İranda, Tehrandan, Qum şəhərindən, Qum şəhərindən tutmuş, Ərdəbildən tutmuş, ta Təbriz, Urmiyadan tutmuş, Dərbəndə qədər, Borçalıya qədər, ayrı-ayrı dövrlər üzrə, qədim dövr, orta əsr, yeni dövr üzrə disertasiyalar verilmiş və müdafiə olunmuşdur. Onlar monoqrafiya şəklində çıxmışdır. Çox təəssüf istə deyim ki, onlar çox az çıxır. Çünki monoqrafiyanı çap elətdirməyə monoqrafiya sahibinin gücü yetmir, bəzən institut çap eləyir və bu istiqamətdə işlər görülür. Amma ümumilikdə sizinlə tamamilə razıyam. Hesab edirəm ki, bunun üçün daha geniş auditoriya lazımdır. Və geniş auditoriyada Azərbaycanın ayrı-ayrı məsələləri ortaya qoymaq. Mən həmişə tələbələrimə başladığım ilk gündən deməli mühazirəm, dərsə aid o hissəni qoyuram kənara, onlara tarixi şuur, coğrafi şuur, mədəni şuuru aşılamağa çağırışıram və deyirəm ki, əziz tələbələr, tarixi şuur, coğrafi şuur, mədəniyyət, yəni şuuru olmadan milli kimliyə yetişə bilməzsən. Bunu olmayan insan milli kimliyini ortaya qoya bilməz. Amma bir çox ciddi çətinliklər var, yaradıblar. Bu çətinliklər nədən ibarətdir? Tarix saatlarını azaldırlar. Və deyək ki, tutaq ki, açıq deyim, Bakı Dövlət Universitetindən tutmuş digər universitetlərə qədər, məsələn, dəqiq elmlərdə 60 saata qədər Azərbaycan tarixini saatını indiriblər. Başqa universitetlərdə deyək ki, arxeologiyanı, digər sahələri azaldıblar. Onun yerinə etiraz eləmirəm, gətirimlə multikultural dəyərlər filanları. Nəyə gəlinəm o dediyiniz kimi həmin məsələyə? Bilirsiniz, bütün bunlar da tarix şüura ciddi təsir eləyir. Və ümumi bir konsepsiyanın olmaması ayrı-ayrı sahələrdə, tarixi bilgilərdə ciddi şeylər yaradır, böhranlar yaradır. Ta ki, bu sahə üzrə mühazirəni mən bu cür oxuyuram, başqa cür adam isə başqa cür oxuyur. Bunlar ciddi fərqlərlə. Niyə vahid konsepsiya yazılmır? Vahid konsepsiya deyim ki, sizə bizdə bu dəqiqə iş gedir, sizə deyim ki, orta Türk tarixi istiqamətində. Bu ortaq Türk tarixi, mən onu əvvəlcədən sizə deyim ki, bizim Tarix İnstitutunun direktoru Yağın Mahmudov Şəkidə olanda, orada o vaxtları Sayın Ərdoğan da gəlmişdi. Yağın Mahmudovun bu fikri Azərbaycan Prezidenti İlham Əliyevə çatdırılmışdı. Mən burada açıqlayayım sizə. Orada bu söhbət olanda İlham Əliyev Sayın Ərdoğana demişdi ki, bizim baş tarixçinin sizə müraciəti var. Bu da niyə eləmişdi? O hələ dekan olanda, mən orada gedib gəlirdim, onun doktorantıydım. Dekan olanda burada o vaxtları Türk odası, otağı yaratdı. Çünki bu məsələ Türkiyənin Azərbaycandan daha çox asılıdır. Türk odası yaratdı. Orada Türkiyənin, bilmirəm, mədəniyyət naziriydi, hansı naziriydi gəlmişdi. O söz verdi ki, biz bu orta tarix məsələsini həll eləyəcək. Qaydandan sonra o baş tutmadı. İndi nə üçün bunu misaf səhətdim? Bu, Şəkiyə qədər baş vermişdi. Şəkidə Ərdoğan bunu söhbət elədilər və Ərdoğan dedi ki, mən bu işi Türkiyənin prezidenti həll eləyəcəyəm. Amma o qaydandan sonra bu yenə alınmadı. Alınmayanda vəziyyət dəyişdi. Onda bizim institut, orada Atatürk Araşdırmalar Mərkəzi var. Atatürk Araşdırma Mərkəzində müqavilə imzaladı və bu müqavilə əsasında ortaq tarix məsələsini ortaya qoydu. Sonra yenidən Şəkiyə, mən də bunu şahidiyəm, Özbəkistandan, Qazaxıstandan, Qırğızıstandan, hətta Türkmənistandan tutmuş
Türkiyə, Azərbaycan olmaqla... Yəqin Şəki Mədəniyyət Mərkəzi olanda da mədəniyyət paytaxtı olmaqla... Azərbaycan olmaqla alimləri yığdığına bizim direktorun təşəbbüsü ilə və orada deyildi ki, bu Atatürk Mərkəzi Tarix İnstitutu müqaviləsi var, biz ortaq tarixin yazılmasına başlayaq. Və bu da hamısı söz verdi, amma yenidən bu alınmadı. Çünki biz siz nədən gedir? Ayrı-ayrı o dövlətlərdə nəsə buna mani olan qüvvələr var. Amma bizdə, niyə deyirəm, Türkiyədə bircə artıq onu deyim, bu yazılır. Azərbaycanın tarixini, Türk tarixinin bir hissəsi kimi öyrənilməsi, bu son zamanlar hörmətli Nəsib bəy də bundan bağlı açıqlama verdi ki, coğrafiyanın yox, millətin tarixi öyrənilir. Təbii, doğru. Bu daha doğru nəticə əldə eləməyə bilər. Mənə də gəlir ki, bizim də bugün axsayan yerimiz budur, millətin tarixi. Yəni, millət əsaslı tarix. Məsələn, millətə təqdim olunur ki, sənin burada deyək ki, Əmir Teymurun, orada İldırım Bəyazidin, sənin burada Şahistvan, orada Sultan Səlimin, sənin burada ta ki Sultan Süleyman, sənin Sultan Süleymanın burada Nadirin, burada Məhəmməd Şah Qazanın və bunlar Türk millətinin tarixi kimi, Türkün tarixi kimi öyrədilir və onların ən gördüyü nəhəng işlərdən təqdim olunur. Əslində o dediyimiz tarixi şuurun formalaşması məsələsini ortaya qoyulur. Aynen. Və bu mənada iş gedir. İlaver bəy, mən bununla yəni, razılaşıram ki, bizim ən böyük problemlərimizdən biri də məhz tarix konseptinin, vahid tarix konseptinin olmamasıdır. Bəlkə də o olandan sonra biz nə istədiyimizi bilməliyik. Doğru, əlavə eləyim. Bizdə 3 ciltlik daha hazırlanır, 3 ciltlik. Birinci cilt, ikinci cilt, üçüncü cilt. Orada biz də iştirak edirik. Bu birinci cilt, ikinci, üçüncü ancaq tarix konsepti əsasında hazırlanır institutda. Ola bilsin ki, bu yaxınlarda onun birinci cildi təqdim olunur. Mən düşüncəm budur ki, elə bir konsept hazırlanmalıdır ki, neçə 10 illikdən sonra bir də buna qayıdılıb, yenidən dəyişir. Mən hesab edirəm ki, o konsept əsasında hazırlanmaz elə. Çünki bizim millətimizin... Bir də bir şey deyim sizə, Rüfət bəy, bu bilirsiniz, həm də asıl deyim, burada bir çətinliklər də var. Nədir çətinlik? O bayaq dedi, 28-30 ildə bir müstəqillik doğrudan da. Bu hələ təfəkkür var, müəyyən maniyələr var, filan şeylər var və deyirəm, çətinliklər də var, amma əminəm ki, bu iradə ortaya ki, qoyulub, o nöqtəsindən gəlməyəcək. Bir də bizim millətin bir soydaşlarımızla bağlı bir dərdi var. Yəni, aşağı-yuxarı Azərbaycan Respublikası dünyada yaşayan 50 milyondan artıq Azərbaycan türkünün yeganə müstəqil vətənidir. Hərçənd ki, bununla bağlı ölkə prezidenti dəfələrdə desə də, nə qanunvericilik bazası, nə qanunların icrası buna adekvat olmayıb. Amma siz həm də bütün Azərbaycan ocaqlarının sədr mavinisiz və bununla bağlı da bir bütövlük davasında, yəni əsası hələ neçə 10 illər bundan, yəni 100 il bundan qabaq qoyulmuş. Məsələn, şəxsən mənə görə Azərbaycanın bütövlüyü 1918-ci ildə yenidən gündəmə gəldi. Doğru. Niyə? Çünki yenidən Azərbaycanın quzey hissəsində, bax bizim coğrafiyada, Azərbaycan Xalq Cumhuriyyətinin yaradılması, bir də Bakı ilə Təbrizin nə vaxtsa bir arada olması mesajını verildi. Buna görə Məhəmməd Əmir Rəsulzadəyə də, Nəsib bəy Yusif bəyliyə də, Əlimərdan bəy Topçubaşova da, Xoyskiyə və başqa cümhuriyyət qurucularımıza da bir vəfa borcumuz var. Bunu gərək heç zaman unutmayaq. Bugün isə bizim, onların bizə miras qoyduğu təxminən 114 min kvadrat kilometrlik Quzey Azərbaycandakı ərazidən yalnız 86 mini deyure qalır. De facto da 70 mini yoxdur, yəni 68 min qalır. Bizim bugün bütövlük dərdimiz var. Bir, Qarabağ dərdimiz var, yəni dərdlərimiz, bayaqlarda dedim, bizim milləti Qarabağ dərdi ilə Qarabağdakı məğlubiyyətlərlə sanki sındırırlar. Bir də bizim Dərbənd dərdimiz var, Borsalıda bugün soydaşlarımızın problemini, hər zaman öz problemimiz bilirik və təbii ki, Güney Azərbaycan. Və Güney Azərbaycan vətənimizin daha böyük hissəsi olduğuna görə, mən istəyərdim bir tarixçi alim kimi, həm də bir bütövlük yolunun mübarizlərindən biri kimi, bu bütövlüklə bağlı sizin düşüncənizi bilək. Bu çox gözəl yerə toxundunuz, Rüfət bəy. 1918-ci ildə əslində burada Azərbaycan adlandırması ilə bütövlük şuurunun canlanmasına xidmət eləyirdi. Təbii ki, bu böyük dəyərli
bizim Məhəmməd Əmin Rəsulzadəmiz olmalı, ətrafındakı o cümhuriyyətçilərin birbaşa fəaliyyəti idi ki, bunu bizə ərman edədilər. Yəni, bu Azərbaycan adını qoymaqla Güneyin, bütünlüklə Güney, Dərbənd, Borçalı, İravan bu məsələləri özündə ehtiva eləyirdi. Və zaman-zaman bu məsələ gündəmə gəlib, açıq deyək, hətta Sovetlər dönəmində də burada müxtəlif təşkilatlar olub, İldırım təşkilatı, filan təşkilatlar, 60-cı illər, sonra Təbriz radiosu, bu həmişə gündəmdə olub, amma təbii ki, 80-ci illərdə daha da yüksəldi və gəlib tutub bu dövrə. Bu, bilirsiniz, olduqca ciddi məsələdir və vacib məsələdir. Biz, mən hesab edirəm ki, dövlət də insan kimidir. Onun ayağı olmasa, bir ayağı olmasa, bir əli olmasa yarımçıq olur. Və bu gün doğrudan da biz yarımçıq. Bizim qollarımız, ayaqlarımız başqa dövlətlərin ərazisindədir. Azərbaycan yeganə dövlətdir ki, öz əraziləri ilə həmsərhəddir. Azərbaycan yeganə dövlətdir ki, əraziləri 5 dövlətin ərazilərinə bölünüb və bu da bütövlük şuurunun parçalanmasına sərf eləyir. Əslində, mən həmişə yazıram ki, biz parçalanmış xalqıq. Yəni, 2 yerə bölünməmişik. Biz 5 yerə, 6 yerə, 7-8 yerə bölüblər. Dərbənd orada, nə bilim, Tiflis orada, qədim Azərbaycan torpaqlarıdır. İravan orada, Güney xüsusilə bu məsələ. Ona görə də biz, yadızdadırsa, ötən illəri biz böyük bir forum keçirdik bir tövrü ilə bağlı. Kərkükdən tutmuş, ta Borsaliyə qədər, Dərbəndə qədər əhatə elədik ki, bu bütövlük şuurunun daha da genişlənməsinə nail olaq. Və bu istiqamətdə biz işlərimizi gücləndirsək, mən əminəm ki, ona nail olmuşuq olacaq. Əgər bugün Kərkükdəki Qarabağ məsələsində öz köməyini təklif edirsə, əgər bugünləri Güneydə Bakı, Təbriz, Ankara, Bisara, Farsara, deməli, haykırırlarsa, traktor komandası önündə gedirsə, bu əlbəttə davam edəcək. Borçalıda da bu istiqamətdə iş gedir. İran orada demək olar ki, borçalıları parçalayıb, bunun qabağını almaq lazımdır. Çünki o bütövlük şunu yaralayacaq. İran Dərbəndə girib, Dərbəndə orada şiadı altında nə qədər işlər görüb, bax, oranın ki, artıq parçalamaq üzrədir, o istiqamətdə iş görmək lazımdır. Çox böyük işlər durur qabağımızda və bu işlərin öhdəsindən gəlmək üçün mənə elə gəlir ki, daha da o milli qüvvələrin konsolidasiyası olduqca vacibdir. Çünki bayaq dediyim kimi, nə qədər ki, bütövlük şuurunu biz bərpa eləyə bilməsək, Qarabağda da uzacaq. Biz Qarabağ təkcə hesab edirəm, mənim yox, Qarabağ kərküşlünün də qeyrət davasına çevrilməlidir, Qarabağ güneylinin də qeyrət davasına çevrilməlidir və bu gedir. Bugün güneydə deyirlər ki, Qarabağda savaş olsa, biz ora gələcəyik, amma 15 il bundan qabaq elə bir şey yox idi. Qarabağ savaşı dərmənlinin də, borçanının da o qeyrət simboluna çevrilməlidir, onda millət udacaq, yaxud açıq deyək, Kərkükdə bir adamın barmağı qalayanda biz narahat olmalıyıq və yaxud Güneydə baş verən proseslərə biz dərhal reaksiya verməliyik, dil məsələsi, digər məsələlər. Dərbənddə birinin başına bir iş gələndə reaksiya verməliyik, Borçalıda birinin başına bir iş gələndə reaksiya verməliyik. Dilavər bəy, Borçalıda İranın nə kimi rolu var? Mən özüm də bundan bağlı sualım var, yəni son vaxtlarda izləmişəm. Yəni son vaxtlar, daha doğrusu Məhrəmlik ayında, Tasua Aşura günlərində, Marinoli şəhərində, daha doğrusu Tiflisin özündə, Soğanlıqda böyük bir izdiham göründü. Yəni, rahat bir 10.000-20.000 adam olardı, bəlkə də az olardı, amma görünən olardı, bəlkə də 5.000. Və mənə belə bir sual beynimdə yarandı ki, mən hər kəsin etiqadına saygı göstərən birisiyəm. Yəni, insanlar etiqad eləməkdə haqlıdırlar. Mən 15 il zaten o dəstələri Güney Azərbaycanda da, Tehranda da, Kərəkdə də görmüş. Amma belə bir sual yarandı ki, biz 2009-cu ildən Borçalı Cəmiyyəti Dumanisidə, yəni baş keçidinin Arbunlu yaylasında Elat bayramı keçirərdi. Elatın mahiyyəti bu idi ki, Gürcüstan Türkiyə-Azərbaycan dostluğunun bir simvolu idi. Və orada cıdır yarışlar olurdu. Mədəniyyət, həm Gürcülərin mədəniyyəti, həm Azərbaycan mədəniyyəti, həm də Türkiyədən gələn musiqi qruplarının, mədəniyyət qruplarının çıxışları olardı və təbii ki, çadırlar olardı. Bu, bir millətdə özgüvən hissini formalaşdırırdı, millətdə özdeyinan hissini formalaşdırırdı. Amma 2016-cı ildə mənim də iştirakımla Gürcüstanda qubernatorla görüşdük və dedilər ki, tamam, budur, amma yerli icra hikməti bunu demanisova verəcək və bir sözlə, iladı qadağa inədilər.
Borçalı adın oradan silinməsini istədilər. Hani Türkiyə bayrağına saygısızlıqlar oldu. Mən demək istəyirəm ki, paytaxtdan, Tiflisdən 100 kilometr kənarda bir dağın başında keçirilən tədbirə Gürcüstan hakimiyyəti bu qədər mühafizəkar yanaşır. Amma Tiflisin mərkəzində insanların bu şəkildə aksiya keçirməsindən, yəni İmam Hüseyn əzadarlığından necə olur ki belə, ya göz yumur, ya icazə verir, hətta Marginal'ı da gördüm, Marginal'ın meri belə onlara qoşulmuşdur. Bax, burada bir paradoksallıq var. Əgər asimilasiyasısa, millətin həm millən dini dəyərləri asimilasiya olunur. Yox, asimilasiya deyilsə, bu tərəfdə dini məsələlərə, göz yumur, milli dəyərlərə qarşı səli bir şəhərdə keçirir. Bax, onu mən istəyərdim, səbəbini sizdən işləyir. Ondan başlayaq ki, bu Marni yolu siz məndən çox olubsuz. Elə bir yerdə yerləşir ki, bir strateji yerdə, Ermənistan bu tərəfdən, Azərbaycan, Gürcüstan. Və bu tərəfə elə bir sahib çıxmaqla o hissəni götürür tamamilə Gürcistan öz əlinə, yəni bu sistemi qurmaqla, orada türklüyü, elatlığı məsələn, ləğvinə getməklə, bu sistemi qaldırmaqla özü idarəçiliyi asanlıqla əlinə keçirir bu İran vasitəsilə. Uzaq perspektivdə İranın orada yaratdığı təbliğat maşını özünün zərərli olmaz. İndi bir şeydir, elat əlbəttə. Gürcüləri narahat eləyirdi. Siz nə qədər uzaqda olsanız da o elad bütün türk dünyasını cəlb eləyirdi. Özlə, mən baxırdım, necə gözəl qoyuluşları vardı, üzülüşlər, necə gözəl bayram. Həm də orada belə deyədə bizim o borçalı yaşayanlar zəmində artan istiqamətdə gedir. Bu ciddi məsələdir. Bundan əlavə əsas millətin özünə Millətin türkləyi, güvən hissi, digər məsələlər özünə qayıdır. Sanki özünü bilsiz nə hiss eləyir, at belində gəzir və dünyaya hökm edən bir türk çıxır ortaya. Və buna görə də bunun yeganə yolu həmin o məsələni İranın əlini ora soxmaq idi. Mən bunu istədiyim İğdırda da görmüşəm. Mən bunu İğdırda, Ərzurumda da görmüşəm eyni vəziyyəti. İran nə üçün İran girir və niyə gətirirlər? Əvvələ sizə bir söz deyim ki, biz Gürcü hökuməti ilə bizim münasibətlərimiz nə qədər normal olsa da Gürcülər özləri üçün daha, öz maraqları üçün daha çox çalışırlar. Və zaman var idi ki, ora bizim Qafqaz müsəlmanları idarəsi nəzarət eləyirdi. Amma oranı görürsünüz ki, tamamilə zərərsizləşdirdi və özlərində yaratdılar, iki yerə böldülər. Bir tərəfə sünni müftiliyi, bir tərəfdə də Şiyə imamlığı yaratdılar. Bax, o Şiyə imamlığında İran oturub. Bu Gürcü hökumətinə sərf eləyir. Çünki açıq deyim, mən bir Şiyəyəm, amma o cür şeyi qəbul eləmirəm, Rüfət bəy. Bu İranın yeritdiyi bu şiəlik, mən həmişə siyasi şiəlik adlandırıram. Bunun sanki, açıq deyim, o yaranma dövrü ilə, o dövrü ilə heç qətiyyən əlaqəsi yoxdur. Anlaşma, aysa o İranın əlində olan o şuhubiyyəli ki, silahı aldı əlində. Biz özməli yaxşı bir şuhubiyyə vaxtında yarananda əvvəbilərə qarşı yaranmışdı bir sistem kimi. Çox təəssüflər olsun ki, hocam, bu məhərəmliyin bu şəkildə Şahüseyin səviyyəsində çevrilməsi insanlarımız onun mahiyyətini bilmir. Elə bax, məsələnin kökündə dayanan odur. İnan, niyə üçün bu sözü deyirəm? İnanın ki, orada olan insanların çoxu heç onun mahiyyətini bilmir. Orada olan insanların çoxu, səmimi deyirəm, heç namaz qılmır. Onlara İnan ora oturub orada, onları göndərir quma, onları göndərir Məşədə, onları göndərir Kərbəlaya, bax, o insanları bölüb iki yerə və iki yerə bölünmədə nəticəsi olaraq bu insan özünü, öz İslamdan xəbəri yoxdur, bir qatı şiəsi. Bir sual verir, əsirlərdir küçələrdə şahsi-vaxsi deyirlər. Heç şahsi sözünün hərfi mənasını bilmirlər. Siz gözəl, siz tarixçisiniz də, şahsi-şahsiyin deməkdir. İllərdir, Sasani taxtının varisi, Şahbanının övladı kimi şahsiyin nəzərdə tutulur. İslam, bax, bu sırf şubiyyə düşüncəsidir. Rüfət bəy. O da uydurmadır. İran tarixi, belə deyək, qundarma İran tarixi mifologiya əsasında formalaşır. Mifologiya. Əslində, tarixdə, tarixi mənbələrdə
İmam Hüseynin həyat yoldaşı ərəb tayfasının qızıdır. Bunlar onu soxuşdururlar ki, güya ki, üçüncü Daranın qızıdır. Daranın qızıdır. Yox, üçüncü Yəzdigirdin. Yəzdigirdin qızıdır. Belə bir şey yoxdur, uydurmadı. Millətin beyninə qopdururlar və adına qoyurlar, yalanlar. Şah Hüseyin, Vah Hüseyin, ya Vah Hüseyin elə. Əslində, həmin o Kərbəla, belə deyək, məndən yaxşı bilirsiniz, faciəsinin əzəməti var, orada dostluq var, qardaşa məhəbbət var, insana məhəbbət var, azadlıq var. Seyid İbrahim, Seyid Mübariz İbrahimov o şeyi, qəhrəmanlığı tutub ona getdi, ağlamağı tutub getmədi ki. Bu da gəlib girib Borsalıya. Hələ mənim Azərbaycanımda bunu o qədər dərk edə bilər. Bircə faktor, yəni haqsızlığa qarşı mübarizə, bəli, bütün İmam Hüseyin hərəkatının mahiyyəti. Mahiyyət bax. Yəni qalan şeylər, siyasətə bağlıdır. Siyasətə bağlıdır. Burada gəlir borçlardır, baxın. Bu adamların heç dindən xəbəri yoxdur. Bölüb şiyə, ifrat şiyə, sünniyə nifrət elə. Böldü də borçlandı. Bu tərəf oldu sünni, bu tərəf oldu şiyə. Bir maraqlı bir video rast gəldi mənə İlavər bəy. Deməli, Bolinisi'də Fahralı kəndində maşın karvanları marjinundan gəldi. Yerli cəmatdan biri yazmışdı ki, bunlar haradan gəldi bura? Yəni, deməli, Gürcistanın özündə əhalinin, biz heç zaman şiəsi yox, biz ayırmırıq. Görməmişik də. Gürcistanın özündə isə əksəriyyət sünni olub, Dmanisi, Bolinisi. Bizə Marmioli'də şiələr olub. İndi gedib Bolinisi'də, Dmanisi'də bunu keçirmək istəyirlər. Yerli əhali bunu normal qarşılamayan tərəflərini gördüm. Yəni, bu artıq düşünülmüş şəkildə. Mən sizə bir şey deyəm, Rüfət bəy, bura niyə həm də girir? Mən 3 ildir, 4 ildir Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi kimi, Tasuva Aşuna kimi Cəllabada oyuna gedirəm. Başqa bir nümayəndə, burada komitə və şeydən, dini komitə. Qafqaz Müsəlmanları İdarəsinin bir yerdə bu aksiya nəzarət eləmək üçün adamlar göndərir. Mən 3 ildir, 4 ildir Cəllabada gedirəm. Masaliyə gedən olur, Qəbəliyə gedən olur və biz hesabatlar hazırlayırıq oradan. Azərbaycan hökuməti demək olar ki, İranın əlini kəsib. Girə bilmir. İran din xadimləri oraya girə bilmir. Burada kimlər var? Ta ki, cənim zonasında kimsə gedib qumda təhsil alıbsa və yaxud məşəddə təhsil alıbsa, o nəsə orada bir şey danışa bilər. Və orada bizim din xadimlərinin əksəriyyəti artıq Azərbaycan məktəbinin yetirmələridirlər. Mən bu illəri Cəllabadda ötən ildə belə oldu, amma bu il daha güclü oldu. Camidə, məsciddə Moizələr anca vətənpərvərlik moizələri. Sonu bitti Mübariz İbrahimovla, sonu bitti qazilərlə, sonu bitti fəridlərlə. Seyin o, döyüşkənliyindən nümunə götürüb Qarabağı azad etmək formasına girə bilmir. Hara girməlidir? Borsalıya. Niyə Borsalıya girməlidir? Bizim bəyək dediyimiz ki, bütövlü şunu parçalama. Bakı, Təbriz, Ankara çıxırırlar. Sizin qabağını... bir günahımız var mı bu işdə? Deyim sizə, mənə elə gəlir ki, biz burada güclü işləməliyik. Biz dövlət olaraq güclü işləməliyik. İctimai təşkilatlar formasında orada fəaliyyət göstərməliyik. Siz təşkilata, digər təşkilata, borçlarına bağlı nə qədər təşkilatlar var. Orada təbliğatın formaları var. Orada məktəblər yaman gündədir, açıq deyək. Mən bir statistika oxudum ki, 1989-cu ildə 170 neçə məktəb var. İndi qalıb mənim 105-106 məktəb. Bu məllimlər çatmır. Və orada hətta bizim elə dostlar var ki, deyir, hətta Gürcü deputatları deyir ki, müəllim gətirini biz təmin eləyək. Bunun formasını düşünmək lazımdır. Orada pedagoji universitet açmaq olar, orada yaxud burada mütəxəssis hazırlamaq olar. Niyə üçün deyirəm onu? Onlar orada təbliğat apara bilərlər. İnsanlara onu başa salarlar. İnanın, bizim tərəflərdə, cənub zonasında, özündə cənub zonasından, mən orada keçirilən məhərrəmliyin formasını görməmişəm. Bax, o borçalda görəni tövbə görməmişəm. Manaza uşaqları yığırlar, Şah Hüseyin, Vah Hüseyin, bağırda gedirlər. Bu göstərilir ki, bu insanlar nə elədiyini bilmir, ənənə kimi baxır. Ənənə kimi. Bizim verilişimizin sonuna yaxınlaşırıq. Mən bir də bir tövlük mübarizi kimi, yəni tövlük yoluna inanan bir şəxs kimi və təbii ki, alim ziyalı kimi, tarixçi kimi, dünyada yaşayan soydaşlarımızla bağlı nə işlər görülməli, ya da bununla verilişimizi bitirək. Biz dünyada yaşayan Rüfət bəy, soydaşlarımızla bağlı nə iş görməliyik? İçi siz daxil, biz daxil. Bütün soydaşlarımızda tarixi şuurun, coğrafi şuurun, bayaq dedim, mədəni şuurun artmasında xüsusi biz ciddi cəhdlə çalışmalıyıq.
milli kimliyimizi tam ortaya koymalıyız. O bayaq dediğiniz gibi bizi birleştiren Türklüğüdür ve biz bir Türk gibi kimliyimizi dərkənəməliyik. Bütün sənədlərə buna yazmağa nail olmalıyız. Ve elə eləməliyik ki, biz bütün Türk coğrafyasında biz bu məsələlərin həllinə nail olaq. Xüsusilə Azərbaycan coğrafiyasının bütövləşməsi istiqamətində işlər aparmalıyıq və mən bir tarix kimi inanıram ki, tarixin elə bir zamanı gələcək ki, bütövləşmə mümkün olacaq. Biz ona gedəndə uduzmamalıyıq və bu bütövləşmənin bütün problemlərini elmi, siyasi cəhətdən işləyib, hazırlayıb millətə təqdim edəcək. Bəzən Türk şüuruna qayıdışla bağlı fikirlər səsləndirəndə Azərbaycanda yaşayan bizim qeyri-Türk etnoslara məxsus olan bazı qardaşlarımızın həssaslıqlarına səbəb olur. Əslində, tarix göstərir ki, əgər burada hakim düşüncə türklük olursa, digər qeyri-türklərə sayğı daha çox artır. Mən çox... Mən 92-ci ilin sentyabr fərmanını yaxşı xatırlayıram. Doğru. Sentyabrın 15-ci səhvlərimizə. Sentyabrında verilmiş fərmanı yaxşı xatırlayıram ki, yəni onda bütün yalnız Azərbaycanda yaşayan qeyri-türk etnosları 92-93-də mədəniyyət mərkəzlərinə, qəzetlərə sahib olurlar. Mən təmişə o məsələyət elə baxıram dediyiniz kimi, tələbələrimə də onu deyirəm ki, dünyada idarə etmə sistemini qoyun ortaya. O xalqlar ha zaman yaxşı yaşayırlar, ancaq türk ideoloji sisteminin altında. Çünki bu bir ədalət sistemidir, bu bir haqq sistemidir. Burada bütün xalqlar özünü rahat hiss edir. Heç bir xalqa təzyiq olunmayıb, heç bir xalqın inancına təzyiq olunmayıb. Buna görə də türkçülük tarixi üzrə, ədəbiyyatı üzrə ən yaxşı elmi əsərlər ortaya qoyan talışdı, kürtdü, ləzgidi, bir ailəni birləşdirən bir sistemdir. Bunun üçün də mən həmişə tələbələrimə deyirəm ki, Əbülfəz Elçibəyin 4 məqaləsi var bundan bağlı. Bir onu oxuyun, görəcəksiniz ki, millət üstü bir ideoloji sistemdir. Bütün xalqları bir araya gələn, mehriban eləyən bir sistemdir. Bunun üçün də hamı özü xoşbəxt hiss edir və rahat yaşayır. Bu da tarix sübut eləyir. Çox sağ olun hocam, təşəkkür edirik sizə. Yəqin ki, biz izləyərlər, mənim çox dəyərli dostum var ki, Azərbaycanda bu Şəhin Cəfərovun məşhur bir sözü var ki, yüküm çox ağırdır. Yəni, gecədə millətimizin yükü ağırdır, problemlər çoxdur. Ona görə biz harada, hansı tərəfdən problemə giririksə, konkret olaraq o problemi bir yöndə araşdıra bilmirik. Yəni, o şaxələnir. Biz də bugün şaxələndi problemlər, amma çalışdıq ki, tezis şəklində də olsa, hörmətli Dilavər bəydən bir tarixçi alim kimi bir tövlük, əsgəri kimi fikirlərini eşidək. Ona təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm. Çox böyük işlər görürsünüz. Hesab edirəm bu yükün altına bizlər, sizlər həmişə bir yerdə girmişik və sona qədər gedəcək. Əminəm ki, uğurla maşa çatacaq. Sağ olun. Sağ olun. Gələn görüşürüz.